Onlar Əliyev düz deyir. Bilirsiniz niyə düz deyir Rüfət bəy? Əgər təkrar istintaq olsaydı, bugün həbsdə olunmalı olan şəxslərin hamısı azad olunmalı idi. Xanlar Vəliyevin arxası çox etibarlı yerə bağlıdır. Bu sözləri Qanun 12 nəfərində yayımlanan açıq söz verilişində təhlükəsizlik üzrə ekspert, konfliktoloq Ərəstun Orucu bildirib. O əlavə edir ki, Tərtəşi ilə bağlı təkrar istintaq başladılsaydı, o zaman hazırda həbsdə olanlar azad edilməli idi. Ətraflı müsahibəni izləyək. Bunda sual olunur ki, Baş Prokurorluq niyə istintaq qrupunu fəaliyyətini təkrar istintaq adlandırır? Onlar Vəliyev düz deyir. Bilirsiniz niyə düz deyir, Rüfət bəy? Əgər təkrar istintaq olsaydı, bugün həbsdə olunan şəxslərin hamısı azad olunmalı idi. Təkrar istintaq o zaman təyin olunur ki, ilkin istintaq, hansının ki, nəticələri artıq məhkəmələrdə öz təsdiqini tapıb, bütün məhkəmə instansiyalarında, bayaq dediyim kimi, onun nəticələri ləğv olunmalı idi və insanlar azadlığa buraxılmalı idi. Məntiqlə baxanda Xanlar Vəliyev düz deyir. Xanlar Vəliyev hədələyir, şantaj edir, çünki küncə sıxılıbdır. Bilir ki, onu qurbanlıq verəcəklər, oyunu yaxşı bilir. Ona görə, bax, o dediyim, bayaq o murdar əməllərə əl atır, onu şərlətmək, bunu şərlətmək. Və Xanlar Vəliyevin arxası çox etibarlı yerə bağlıdır. Mən dəqiq bilmirəm, yenə deyirəm, dəfələrlə bunu demişəm. Mən dəqiq bilmirəm, onu Bəylər Əyubov mu himayə edir, yoxsa birbaşa Abdullah Öcalan özü mü? Mən bunu bilmirəm. Amma bildiyim odur ki, bu adam özünə çox arxayın olmalıdır ki, onu bunu şərlətməkdə davam eləsin. Başqa necə ola bilər? Və ümumiyyətlə, sual olunur ki, əgər təkrar istintaq müəyyən olunubsa, Xanlar Vəliyev niyə vəzifədə qalıb bu günəcə? Zakir Həsənov niyə bu günəcə vəzifədədir? Absurd bir şeydir. Dövlətin başçısı Ali Başkomandan gəlir müharibə başlayandan bir həftə sonra Müdafiə Nazirini, Baş Qərargah rəisini, Əməliyyat Baş İdarəsinin rəisini, müharibənin gedişatından, hərbi əməliyyatların gedişatından kənarlaşdırır, özü əmti şəkildə. Sonradan Müdafiə Naziri müharibə bitəndən sonra qayıdıb yerində oturur. İki ildən durur. Bu hansı dövlətdə baş verə bilər? Ümumiyyətlə, bu baş verənlər hansısa şəkildə dövlət adına uyğun gəlirmi? Xeyr, əlbəttə.